Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. İkinci Qarabağ müharibəsi zamanı ölən daha bir erməni hərbi qulluqçunun cəsədinin qalıqları tapılıb. Yeni Sabah erməni kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, cəsəd Xocavənd rayonu ərazisində aşkar edilib. Cəsədin kimə məxsus olduğunu müəyyənləşdirmək üçün ekspertiza təyin edilib. Bununla da müharibədən sonra azad edilən Azərbaycan ərazilərindən tapılan erməni hərbi qulluqçulara məxsus cəsədlərin sayı 1710-a çatıb. Ermənistan hökuməti Azərbaycanla bağlı vəziyyətə nəzarət edir və kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından kömək istəməyəcəyi Konkretas xəbər verir ki, bu barədə Ermənistan parlamentinin xarici əlaqələr üzrə daimi komissiyasının üzvü Qurgen Arsenyan deyib. Ermənistanda vəziyyət elə deyil ki, biz KTMT-ni köməyə çağırmağa məcbur olaq. Ölkəmizə vəziyyət kifayət qədər ağırdır, lakin Ermənistan hakimiyyəti onu nəzarətdə saxlayır. Arsenyan bildirib, o əlavə edib ki, Ermənistan Azərbaycanla sərhəddə atışmalara görə KTMT-dən öz ərazisinə hərbi kontingent göndərməyi xahiş etməyəcək. 44 günlük vətən müharibəsinin Azərbaycanın şanlı qələbəsi ilə başa çatmasından sonra Cənubi Qafqazda yeni geosiyasi proseslərin başlanğıcı regionun tarixində yeni eranın əsası qoyuldu. İndi bölgədəki bütün proseslər məhz Azərbaycanın şəksiz liderliyi və diktəsi altında cərəyan edir. İkinci Qarabağ müharibəsindən sonra Azərbaycan və Ermənistan arasında sülh sazişinin imzalanması ilə bölgədə təhlükəsizlik mühiti davamlı sabitliyə və əminəmanlığa əlverişli şərait yarana bilər. Konkretas xəbər verir ki, region dövlətlərinin yeni əməkdaşlıq formatının qurulması və Zəngəzur dəhlizinin yaradılması başda olmaqla bir çox layihələrin reallaşması üçün ilk növbədə iki ölkə arasında sərhədlərin delimitasiyası və demarkasiyasının aparılması əsas şərtdir. Sərhədlərin müəyyənləşməsi olduqca zəruri proses tərəflər arasında mövcud sərhəd yanı ərazilərdə baş verə biləcək gələcək münaqişələrdən sığortalanmaq və qarşılıqlı əməkdaşlıq üçün vacib olan bir nömrəli məsələdir. Lakin bu proses ermənilərin nədənsə uzun illər ərzində işğal altında saxladıqları Azərbaycan torpaqlarının azad olunmasından daha çox narahat edir. Ötən ilin noyabrın 26-sında Soçi'de 3 tərəfli görüş zamanı imzalanan növbəti bəyanatda əksini tapan əsas məsələlər nəqliyyat əlaqələrinin blokadadan çıxarılması və Azərbaycanla Ermənistan arasında dövlət sərhədinin müəyyənləşdirilməsi üzrə iki tərəfli komissiyanın yaradılması idi. Bəyanatda qeyd olunan məsələlərin həlli xüsusilə də dövlət sərhədinin delimitasiya və demarkasiyası sülh sazişinin imzalanması üçün mühüm hazırlıq mərhələsi hesab olunur. Lakin buna baxmayaraq Azərbaycan üzərində düşən öhdəlikləri yerinə yetirməkdə tam qərarlı olduğu halda bu məsələlərin həllini Ermənistan bilərəkdən yubadır. Ermənistan rəsmiləri tez-tez barışıq xarakterli müxtəlif bəyanatlar versə də, konkret ortaq işdən söhbət gedəndə müxtəlif bəhanələrlə ondan çəkinir. Müharibədəki acı məğlubiyyətdən sonra belə ABŞ və Fransadakı erməni diaspora, eləcə də Ermənistandakı bəzi məkirli qüvvələr öz həmvətənlərinin baxış bucağını zəhərləməyə davam edir. Revanşist hisslərdən vaz keçmək istəmirlər. Sərhəd dəqiqləşmələrinin bugünə qədər reallaşmamasına səbəb rəsmi İrəvanın qeyri-konstruktiv mövqeyi regionda formalaşmış real vəziyyətə həzm edə bilməməsi, beynəlxalq təsisatların əsasən də ATƏT-in Minsk qrupunun köməyi ilə qondarma Dağlıq Qarabağ Respublikasının status alması kimi ütopik ideyalarla yaşamasıdır. Ötən dövr ərzində sərhəddə baş verən insidentlər də məhz Ermənistanın qeyri-adekvat hərəkətləri səbəbindən meydana çıxıb. Ermənistan Azərbaycan arasında dövlət sərhədinin delimitasiyası və demarkasiyası üzrə komissiya hələ də yaradılmayıb. Azərbaycan Prezidenti İlham Əliyev bəyan edib ki, Ermənistanla sülh müqaviləsini imzalamağa hazır olsaq da, amma onlar tərəfindən buna rəsmi reaksiya verilmir. Qeyri-rəsmi kanallarla bizə çatan məlumat budur ki, Ermənistan buna hazır deyil. Hesab edirəm, bu çox böyük bir səhv olacaq. Necə ki, müharibə ərəfəsində və müharibə dövründə Ermənistan tərəfi böyük səhvlər buraxıb hərbi cinayətlər törədib. Bu növbəti böyük səhv ola bilər. Beynəlxalq təşkilatlar və ayrı-ayrı maraqlı ölkələrin Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanması və sərhədlərin müəyyənləşdirilməsinə öz dəstəklərini yalnız dildə ifadə etmələri, bunun üçün Ermənistana hər hansı ciddi təzyiq göstərməmələri də məsələnin dalanı dirənməsinə səbəb olub. Azərbaycanın humanizm prinsiplərinə sadiqliyinin bariz nümunəsi kimi son zamanlarda Azərbaycan tərəfində saxlanılan erməni hərbi qulluqçularının və mülki şəxslərinin Ermənistan tərəfinə təhvil verilməsi müqabilində işğaldan azad olunmuş ərazilərin mina xəritələrinin təqdim olunmasından sonra Ermənistana qayıdan həmin şəxslərin öz ölkələrində istintaqa cəlb olunmaları və həbsə məruz qalmaları, verilən mina xəritələrinin isə əhəmiyyətli hissəsinin qeyri-düzgün olması bir daha Ermənistanın bu proseslərdə əsl niyyətindən xəbər verir.
Bu azmış kimi cari ilin 4 fevral tarixində Fransa və Azərbaycan Respublikalarının Avropa İttifaqı Şurasının prezidentlərinin və Ermənistan Respublikasının baş nazirinin iştirakı ilə video formatda keçirilmiş 4 tərəfli görüşdə 1-ci Qarabağ müharibəsində itkin düşmüş Azərbaycan vətəndaşlarının və onların basdırıldıqları kütləvi məzarlıqların yerləşmə yerləri barədə məlumatların Azərbaycan tərəfinə verilməsi barədə Ermənistanın öz üzərinə götürdüyü öhdəlikdən boyun qaçırması həqiqi erməni xislətini ortaya qoymuş oldu. Bütün bu sadalanan hallara rəğmən Ermənistan və regionda sülhə xələl getirmək istəyən bəzi xarici qüvvələr bölgədəki yeni reallığı dərk etməli, revanşist xulyalardan əl çəkməli, sərhədlərin delimitasiyası və demarkasiyasının hər hansı qeyd şərti olmadan həyata keçirilməsinin vacibliyini, sülh müqaviləsinin imzalanmasının tərəflər arasındakı üçtərəfli bəyanatlara və digər razılaşmalara əməl etməyin qaçılmaz olduğunu anlamalıdırlar. Ermənistan rəhbərliyi sərhədlərin müəyyən edilməsi prosesinin gedişinə hər vəchlə mane olmaq, prosesi ləngitmək istəsə də unutmamalıdır ki, imzalanan kapitulyasiya aktı və digər müvafiq sənədləri son bəndinə qədər icra etməyə borcludur. Azərbaycan Prezidenti İlham Əliyev, mən demişəm, bizim xoşniyyətli davranışımız şərt deyil ki, əbədi olacaq və şərt deyil ki, bu təkliflər əbədi masa üzərində qalacaq. Əgər bizim ərazi bütövlüyümüzü tanımaq istəmirlərsə, o zaman biz də onların ərazi bütövlüyünü tanımayacağıq. Bizim Ermənistanın ərazi bütövlüyünü tanımamaq üçün bəlkə də 100 dəfə daha çox əsasımız var. Nəinki onların bizim ərazi bütövlüyümüzü tanımaması üçün. Ermənistanın sülh sazişini bağlamaqdan müxtəlif bəhanələrlə yayılması Azərbaycanın ərazi bütövlüyünü sərhədlərini tanımaması anlamına gəlir. Bu o deməkdir ki, Ermənistan Azərbaycan ilə mehriban qonşuluq və sülh şəraitində dinc yanaşı yaşamaqdan imtina edir. Məğlub ölkənin yeni avanturaları onu tam tənəzzülə uğrada bilər. İqtisadiyyatı bərbad vəziyyətdə olan, ordusuz qalan Ermənistan sülh sazişindən imtina edərsə, itirən özü olacaq. Ermənistan unutmamalıdır ki, onların məğlub edilməzliyi mifini darmadağın edən Azərbaycan ordusu hər an öz gücünü yenidən nümayiş etdirməyə hazırdır. Xankəndi məcburi köçkünlərə dəstək İctimai Birliyi Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin maliyyə dəstəyi ilə Xankəndi Vətən Müharibəsi Şəhidləri adlı sənədli filmin hazırlanması layihəsinin icrasına başlayıb. Layihənin icra müddəti 3 ay ərzində nəzərdə tutulub. 2-ci Qarabağ Vətən Müharibəsində torpaqlarımızın azadlığı uğrunda döyüşlərdə xankəndililər də iştirak etmişdilər. Vətən Müharibəsində Xankəndi şəhərindən olan 3 hərbçimiz şəhid olub. Eyni zamanda onlarla Vətən Müharibəsi qazisi və veteranı var. Birliyimiz Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin maliyyə dəstəyi ilə icrasına başladığı Xankəndi Vətən Müharibəsi Şəhidləri adlı sənədli filmin layihəsi çərçivəsində çəkiləcək film Xankəndidən olan Vətən Müharibəsi Şəhidləri Nəsirov Xəqani Kamran oğlu, Əhmədov Nicat Həsən oğlu və Cavadov Namiq Rəhbər oğlunun döyüş yolundan bəhs edəcək. Filmin çəkilişi Bakı və Gəncə şəhərində, Tərtər və Goranboy rayonlarında, Aşağı Ağcakənd qəsəbəsində aparılacaq. Filmdə şəhidlərimizin döyüş yoldaşlarından və yaxınlarından şəhidlərimizin döyüş yolu haqqında məlumat veriləcək. Layihənin məqsədi Xankəndi şəhərindən olan Vətən Müharibəsi şəhidləri Nəsirov Xaqani Kamran oğlu, Əhmədov Nicat Həsən oğlu və Cavadov Namiq Rəhbər oğlunun vətənimizin ərazi bütövlüyünün qorunmasında göstərdikləri şücaətlər haqqında məlumatları geniş ictimaiyyətə təqdim etməkdir. Digər amalımız isə gənclərimizə vətənpərvərlik ruhu aşılamaq və Azərbaycan vətəndaşlarının daim öz ərazi bütövlüyünü qoruyacağını beynəlxalq ictimaiyyətə çatdırmaqdır. Məlumat üçün bildiririk ki, Xankəndi Məcburi Köçkünlərə Dəstək İctimai Birliyi bugünə qədər bir sıra uğurlu layihələr həyata keçirib. Sülh məramlı missiyanın perspektivini şübhə altına alan addımların qarşısı alınmalı və günahkarlar cəzalandırılmalıdır. Konkretas xəbər verir ki, bu fikirlər Qafqaz Əməkdaşlıq və İnteqrasiya Klubunun bəyanatında öz əksini tapıb. Bəyanatı olduğu kimi təqdim edirik. Son günlər Azərbaycanın Qarabağ bölgəsində 10 noyabr 2020-ci il tarixli Azərbaycan-Rusiya prezidentləri və Ermənistan baş nazirinin imzaladığı üçtərəfli razılaşmaya əsasən Rusiya sülh məramlarının müvəqqəti məsuliyyət zonasına aid olan ərazilərdə erməni separatçı qüvvələri tərəfindən ard-arda təxribatların törədilməsi Azərbaycan ictimaiyyəti tərəfindən təəssüf və ciddi narahatlıq hissi ilə qarşılanıb. Azərbaycan dövlətinə məxsus yük avtomobillərinin Rusiya sülh məramları ilə bərabər separatçı qüvvələrə aid yaraqlar tərəfindən yoxlanılması Ağdam rayonu ərazisində separatçılar tərəfindən texnikalardan istifadə olunmaqla müxtəlif məqsədli qazıntı işlərinin aparılması, sülh məramlara aid hərbi texnika vasitəsindən bu prosesin müşahidə edilməməsi üçün istifadə olunması ilə bağlı video görüntülərin yayılması, qanunsuz erməni silahlı birləşmələrinə aid şəxslər tərəfindən Tərtər rayonu istiqamətində silahlardan istifadə olunması Rusiyanın birtərəf mövqeyinə və bölgədə sülh yaratma missiyasına kölgə salır. Xatırlatmaq istəyirik ki, aqressora və separatçılara dəstək verilməsi beynəlxalq hüququn
ümumi qəbul edilmiş prinsiplərini aşkar şəkildə pozmaqda, beynəlxalq hüququn tələbinə əsasən dövlətlərə və xalqlara qarşı silahlı birləşmələrdən istifadə edilməməli, təcavüzkar əməllərə yol verilməməli, dövlətlərin daxili işinə qarışılmamalı, insan hüquq və azadlıqlara pozulmamalı, millətlərin bərabərliyi prinsipi qorunmalı, beynəlxalq hüquqdan irəli gələn öhdəlikləri yerinə yetirilməlidir. Göründüyü kimi Rusiya sülh məramlı kontingenti beynəlxalq hüquqdan irəli gələn yuxarıda sadalanan prinsipləri kobud şəkildə pozaraq Azərbaycan ərazilərində separatizmə dəstək nümayiş etdirməkdədir. Hesab edirik ki, bu davranışlar 10 noyabr məlum bəyanatın 4-cü bəndindən irəli gələn sülh məramlı kontingent erməni silahlı qüvvələrinin Qarabağdan çıxarılması ilə paralel olaraq bölgəyə daxil olur. Tələbi ilə ziddiyyət təşkil etməklə təmsil olunduqları dövlətin liderinin imzasına hörmətsizlikdir. Baş verən hallar eyni zamanda sülh məramlı missiya ilə bağlı beynəlxalq konvensiyalara BMT nizamnaməsinin 6-cı fəslinə, sülh məramlı əməliyyatların preventiv diplomatiya, etibar yaratma missiyalarına da ziddir. Təəssüflə qeyd etməliyik ki, baş verən hadisələrlə 44 günlük vətən müharibəsi dövründə Rusiya dövlətinin sərgilədiyi obyektiv yanaşma işğalçıya açıq şəkildə dəstəyin verilməməsi, döyüşlərin beynəlxalq hüquqla Azərbaycan ərazilərində hesab edilən bölgədə getməsi, Qarabağın və ətraf rayonların Azərbaycan əraziləri olması haqda Rusiya liderinin bəyanatları fonunda xalqımızda Rusiya dövlətinə qarşı yenidən yaranmaqda olan inam hissinə ciddi zərbə vurulmaqdadır.